Beynəlxalq açıqlıq zonasında yaşayırıq. Təsəvvür edin ki, aeroport trasından dönən kimi hardasa bir, deyim ki sizə, mən yaşayıram 1 kilometr yarımlıqda keçəndən sonra. Amma bizdən oyuna 1-2-3 kilometrdə rahat var. Bərbad vəziyyətdə. İndi hal-hazırda bir balaca gətirib biraz sərmişdilər yağışdan biraz əvvəl. Belə də daş kəsəyə zat. Biraz düzəlmişdi. İndi o yağışlar yağandan sonra yenə də bərbad vəziyyətə düşüb. Düzdür, bu keçən ilin fevral-mart aylarındakı kimi döyür. Onda yəni maşının burnu əməlli başlı düşürdü də. Dalı qalxırdı, burnu düşürdü. İndi biraz normaldir. Ona bu, yəni yenə bir-iki dən yağış yağandan sonra həmən vəziyyətə düşəcək. Bunu bir efirdə göstərmişdilər. Xəzər TV-də, bir də səhv eləmirəmsə Space-də. Ondan sonra gətirib biraz doldurdular. Çalaları. Amma ki, bu, yəni, müvəqqəti bir şeydir də. Bu, yəni, bərbad vəziyyətə düşəcək. Yəni, nə camaat keçə bilir piyada palçıqdan, nə də ki, maşınlarda maşının bağışlığın peridokun yığdırmaqdan ucu bezmişi. Hər qış çıxandı peridok yığdırırıq, dəhşətli dərəcədədir vəziyyət.